zahmetle kaynaşan bir çentiyaz var. Onun bezeğidir yaşıl yamazlar. Etrafı kayalar qatar qatardır. Bu kəndin sadece bir adı vardır. Həm söyleyirler iller bu kəndə. Bu yerdə gözümü açmışam mən də. Qəhrəmanlar yetirir. Bax ana kəndim. Yazanı Qaranşar Rüstəmov. Yəni kim? Özüm. Bəli. Qutardı sözüm. Qutardı sözüm. Bətərsən. Kefun yaxşı olsun bana. Həmişə sən gələrsən. Gözümüz üstə yerim var. Gözəlim, sənin adın nədir? Xurşid Vani. Bir evdə iki gəlinim var. İki. Bir biriyle de yaxşı nasibəti var. Heç bilinmir ki, onlar günüdür. Aa, onlar günüdürlər. Elə bildim, iki oğlum var, iki gəlinim var. Ha, bir oğlum var. Bir oğlun, iki xanımı var. Ha. 8 ildir də gəzə bilmirəm, məni də yaxşı yola verirlər. Yaxşı baxırlar sənə. Yamandır. Oğlun qorxusundan mı sənə yaxşı baxırlar? Yox, özləri də kişi fəziyyəti bana. Sağ valla. Gəlinlərimin adı nədir? Biri Mehraç, biri Şahnaz. Biri Mehraç, biri Şahnaz. Mehraçın qulağına deyirsən mi ki, səni Şahnazdan çox istəyirəm. Sonra da gedirsən, Şahnazın qulağına deyirsən ki, səni Mehraçdan çox istəyirəm. Demirəm. Qonşundur yoxsa dostundur, rəfiqəndir? Bu mənim dostumdur, bu qardaşım fəziyyətdir. Qardaşının qızı, bibindi. Hə, bibindi. Bibi ilə söz söhbət nətərdi? Mehribancını, lab yaxşı. Mənə baxır, bibi qardaş balasını çox sevir. Arada bir təqayüdündən alanda, cibinə bir puldan, dən basıb. Ehtiyacım yoxdur. Deyəsən, pul verib bibi. Ehtiyacım yoxdur, şükür Allaha. Ancaq gəlirəm bibimi yoxlamağa. Əziz tamaşaçılar, Əli Baba və 40 quldur eşitmişik həmişə. Amma Əli Babanın 40 qulduru yox da, 2 arvadı var. Çox sağ olun, xoş gəlmişsiniz. Nətəsən, qardaş? Sağ olun, minnətdaram. Bir həyatından danışıq. Birinci mehracı almışam, sevib almışam. Mehracı sevdin, aldın, amma elə bir ki, evladınız olmadı. Evladım olmadı, oldu, öldü, nəsə, həyatdır da, gəlir. Neçə il gözlədin evlad yolu? 8 il. Yəni, ikinci həyatı qurdum, evladlarım, bir oğlum var. Qızım var, Xurşid Banu sizin, bəli İlham, sizi də axıllı balalardır, oxuyurlar, yaxşı da beyinləri var. Şükür edirəm Allah'a ki, yəni ailəmlə bir yerdəyəm. Sən Mehraz? Mehrazdır. Sən? Şahnaz. Şahnaz, çox sağ olun. Sən ürkəksən, ha? Ha. Mən çəkilişə çəkilmək istəmirəm. Oy, gönlə, orta, orta, yox. İstəmir. Yəni, nəsə də? Gəl, səni də maç eləyim. Sağ olsunlar, mehribandılar. Yəni, mən də ayırmıram onları. Balalarımı naminə yaşayıram. Qəşək, ləzzət eləyir həyat. Ay, Mehraç, nazlıdır.